rəhim olan, bağışlayan, mərhəmətli, rəhimli Allahın adı ilə. Allahın mərhəməti, rəhməti, şəfqəti müqəddəs cümə gecəsində bizi izləyən bütün inamsevərlərin üzərinə olsun. Xoş gördük, əziz və vəfalı inamsevərlər. Müqəddəs cümə gecəsində bütün dualarım xalqımız, dövlətimizlə olsun. Bütün dualarımız dövlətinə, bayrağına, şəhidinə, müzəffər Ali Baş Komandanına sevdalı olan hər kəsin üzərinə olsun. Əziz izləyicilərimiz, bugünkü mövzu seçimini də sizlərin çoxluğunun istəyini nəzərə alaraq həyata keçiririk. Bugünkü mövzumuz zənlə bağlıdır, cümanla, şübhə ilə bağlıdır. Bu mövzuda danışmaq üçün dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabiliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyətçi alim, əsil əxlaq və elm adamı Kövsər müəllimi, Kövsər Dağıyevi dəvət etmişəm. Ancaq yenə də müqəddəs gecədə, mübarək ayda qoy söz müqəddəs Qur'anın olsun. Qoy müqəddəs gecədə, müqəddəs ayda söz Qur'anın olsun ki, Qur'anın və şəhidlərin şəfayəti, Allahın özünün ərşdə seçdiyi Qarabağın xilaskarı, Qarabağın fatihi İlham Əliyev cənabları başda olmaqla yenilməz rəşadətli ordumuzun, Azərbaycan dövlətinin, mübarək şəhid ailələrinin, qəhrəman qazilərimizin bir də bu an müqəddəs gecədə, mübarək ayda ilahi təslimiyyətimlə dualarıma amin deyəcək bax sizlərin üzərindən əksik olmasın. Azərbaycan İlahiyyət İnstitutunun tələbəsi gənc olmasına baxmayaraq gələcəyinə böyük ümidlər bəslədiyim 3-cü kurs tələbəsi eləmi? 4-cü kurs tələbəsi Əmrah Eminov. Əmrah, xoş gəlmişsən. Çox sağ olun, seyidim. Allah razı olsun. Bu gün də müqəddəs gecədə, mübarək ayda niyyət edəcəksən, bunu zatən bilirsən, əziz şəhidlərimiz, Azərbaycan şəhidlərinin sərbəri Seyid Mübariz İbrahimov, Fərid Əhmədov, General Şəhidimiz Polad Həşimov, bütün vətən şəhidləri adına həm də daşaltı əməliyyatından artıq illər keçir, bugün həm də il dönümüdür. Bütün şəhidlərimizin mübarək ruhları üçün ehsan olsun. Eləcə də ümummilli liderimiz, həmişə yaşar ümummilli liderimiz Heydər Əliyev cənabları başda olmaqla vətəninə, dövlətinə, bayrağına sevdalı olan, öz sahəsində şərəflə, ləyaqətlə xidmət göstərmiş, təmənnası Rəbbim bilsin mənə bəs edər düşüncəsini könlünə hakim etmiş mənəviyyat adamlarımız da olub. Onların da əziz ruhları üçün haqq dünyasına qovuşublar. Onları da bu mübarək gecədə, müqəddəs gecədə anmaq imana bağlıdır. Niyyət bəllidir. Hə, bir də ekran qarşısında, gecənin bıçağında vaxtlarını bizə sərf edən, bizə dəyər verən, bizi izləyən bütün şəxslərin də vəfat etmişlərinin əziz ruhları üçün qoy bu canlı efirimizdə ehsan olsun. Amin inşallah. Buyurun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وما يتبع أكثرهم إلا ظنا إِنَّ الظَّنَّ لَا يُغْنِي مِنَ الْحَقِّ شَيْئًا إِنَّ الظَّنَّ لَا يُغْنِي
ولكن تصديق الذي بين يديه وتفصيل الكتاب لا ريب فيه صدق الله العلي العظيم اللهم صل وسلم وزيد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار سلام olsun ahırın ve evvelin seyyidi gönüllerin sultanı Muhammed-i Mustafa'ya salam olsun onun mübarek ev halkına salam olsun siddiklere sadiklere müttakilere salam olsun Uhud'un Bedir'in Xəndəyin, Canaqqalanın, Qarabağın şəhidlərinə. Salam olsun dörd xəlifəyə. Salam olsun Allahın adı çəkiləndə qəlbi titrəyənlərə. Salam olsun bu an ekran qarşısında biz izləyən bütün inam sevərlərə. Ey əziz və qadir Rəbbim, ey sonu gəlməyən əbədi, əmrahımızın canımız can Azərbaycanda, bu canlı efirdə oxuduğu Qur'an kəlamlarını əziz şəhidlərimizin mübarək ruhları üçün ehsan elədik. Xəbərdar elə, ya Rəbbim. Şəhid doğmalarına Həzrəti Əyyubun səbrindən ver. Qazilərimizə can sağlığı ehsan elə. Necə Qarabağın xilaskarı, necə Qarabağın fatihi Ərşdə İlham Əliyevi özün seçsin. Necə ordumuzu onun qətiyyət və iradəsi ilə, rəhbərliyi ilə Sən qalib qərar verdin, indi həmşəkindən daha çox, ya Rəbbim, sən gücləndir, gücləndir, ya Rəbbim. Dualarımız qoyarşı ucalsın. Bugün də fərqli bir yalvarış oldu. Görünür, şəhidlərimizin şəfayətinin varlığının təzahürüdür. Canlı efirdə bu duyulur. Hansı surədən, hansı ayələr idi, ayə idi və onun tərcüməsini də söylə ki, canlı efirdə bizi izləyən, imana silah kimi sarılan inaslı insanlarımız bilsinlər. Əziz seyidim, oxuduğum ayələr mövzu ilə əlaqəli ayələrdir. Zən şübhə ilə bağlı. Bəli, zən şübhə ilə bağlı, bağlı ayələrdir. Yunus surəsinin 36 və 37-ci ayələrini təşkil edir. Uca Allah buyurur ki, bağışlayan və mehriban Allahın adı ilə onların əksəriyyəti ancaq zənnə qapılır. Şübhəsiz ki, zən həqiqəti heç cür əvəz edə bilməz. Allah onların nə etdiklərini bilir. Bu Quran Allahdandır. Ondan başqası tərəfindən uydurula bilməz. Lakin o, özündən əvvəlkiləri təsdiqləyən və aləmlərin Rəbbi tərəfindən nazil edilmiş, içində də heç bir şək şübhə olmayan kitabları müfəssəl izah edəndir. Həqiqətən, uca, əzəmətli Allah doğru buyurdu. Uca və əzəmətli Allah sonsuz həmdə və sənalar olsun. Allah Allah bütün xalqımızı zəndən, şübhədən, qeybətdən, yalandan, qul haqqına girməkdən mühafizə etsin, qorusun. Oxuduğun o mübarək kəlamlara xatır. Təşəkkür edirəm. Çox sağ olun. İndi isə digər əziz qonağımı, gənc ilahiyyatçı alim, Azərbaycan İlahiyyat Üniversitesinin müəllimi və çox sevilən ilahiyyatçılar içərisində xüsusi olaraq dəyər verdiyim ilahiyyatçılardan olan Kövsər müəllimi, sənin müəllimin Kövsər müəllimi, Kövsər Tağıyevi dəvət edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Bəli, minnətdarım. Əziz inam sevərlər, Azərbaycan İlahiyyət İnstitutunun tələbəsi Əmrah Eminovun, müqəddəs şəhidlərimizin əziz ruhlarına oxuduğu Quran kəlamlarından sonra diqqətinizi çatdırmaq istəyirəm ki, bugünkü mövzumuz zənlə, şübhə ilə, cümanla bağlıdır. Zənlə, cümanla
bağlı, sizi düşündürən sualları çox qısa formada canlı efirimizə ünvanlaya bilərsiniz. İnamın WhatsApp nömrəsinə ancaq səsli formada atın. Hər dəfə bunu canlı efirdə söyləyirəm və bunu söyləməyə də məcburam ki, çünki yüzlərlə yazırsınız, xanım redaktor onu canlı efirimizə çatdıra bilmir. Sizi düşündürən zənlə, şübhə ilə, gümanla bağlı sualları qısa formada, səsli formada İnamın WhatsApp nömrəsinə göndərin ki, xanım redaktor onu canlı efirimizə mənə yönətsin və Azərbaycanda saylı gənc ilahiyyatçılarımızdan olan Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, ilahiyyatçı alim Kövsər müəllim o sualları cavablandırsın. Kövsər müəllim, xoş gördük. 3 aylarınız mübarək olsun. Xoş gördük Seyidim. İnşallah yaxşısınız. Sizin də 3 aylarınız mübarək olsun. Bütün Azərbaycan xalqını da Ramazanın xəbərçisi olan 3 aylar münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm. Gözəl bir dua oldu. Allah xalqımızı, dövlətimizi Ramazana qovuşdursun. Siz bilirsiniz, mən sizə də söylədim canlı efirimizdən öncə, biz izləyicilərimizi düşündürən mövzuları daha çox aktual olaraq nəzərə alırıq və canlı efirimizə daşıyırıq. Xanım redaktor mənə bir neçə gün bundan öncə göstərdi. Yüzlərlə izləyicilərimiz zənlə, şübhə ilə bağlı, gümanla bağlı mövzunun müzakirə olunmasını bizdən istədilər. Biz sizi dəvət etdik. Çox sağ olun gəldiyinizə görə, gecənin bu çağında bu marifləndirmə işimizə təkan verirsiniz. İslamın zənnə, şübhəyə, gümana münasibəti və Quran-ı Kərimdəki xüsusi olaraq ayələrə, mübarək kəlamlara dayanaraq belə başlayaq. Buyurun. Bəli. Təşəkkür edəm, Seyidim. Mövzu sizin hər dəfə seçdiyiniz maraqlı mövzulardandır. Əxlaqi mövzulara xüsusilə diqqət ayırırsınız tamaşaçıların da xahişlərini nəzər alaraq. Zən mövzusu bir baxıma gizli düşmən adlandıra bilər ki, zənni. Deyidim, gizli düşmən. İnsan daxilən bir şeyləri vəhm edə bilər, düşünə bilər, fikirləşə bilər. Tərəddüd, şübhə, insani hallardır. İslam dini insani olan halların heç birini qadağan eləmir. Yalnız onu müəyyən çərçivəyə salmağı tələb edir. Seyidim, zən nədir? Zən hər hansı bir bilgiyə əsaslanmayan, dəqiq, dəlilə əsaslanmayan bilgi deməkdir. Yəni, bu bilgini bizim əldə etməyimiz üçün heç bir sübutumuz yoxdur, dəlilimiz yoxdur. Bu sadəcə bizim qəlbimizdə yaranan bir fikirdir, zehnimizdə yaranan bir fikirdir. Bu, yaxşı da ola bilər, pis də ola bilər. Ona görə İslam alimləri zənni iki yerə bölürlər, Seyidim. Söyləyin. Hüsnü zən, suizən. Bizim dilimizə də bu şəkildə keçib suizən deyirik. Suizən pis zən bəsləməkdir, bəd güman olmaqdır. Yanlış düşüncələr ağla gətirməkdir. Bu həm insanlar barəsində ola bilər, həm də din barəsində, eyni zamanda Allah barəsində ola bilər. İndi Quran-ı Kərimdən bunun nümunələrini görəcəyik. Hucurat surəsində, ey iman edənlər, zənnin bir çoxundan çəkinin. Hətta içdən bu ifadəsi istifadə olunur. İçdən bu qaçın, uzaq olun zənnin bir çoxundan. Çünki zənnin bəzisi ithmun deyir, günahdır. Günahdır. Bu o deməkdir ki, Seyidim, zənni etməklə siz günaha düşə bilərsiniz. Biri haqqında yanlış fikrə gələ bilərsiniz. Baxın, işin bir bu tərəfi də var. Bəzən ağla gələn fikir, mənfi fikirlər gələ bilər, biri haqqında yanlış düşüncəyə gələ bilərik. Əsas məsələ odur, o gələn düşüncələri bastıra bilmək. Yəni, insanın o mənəviyyatının qüvvətli olması eyni zamanda bu kimi pis duyğularla nə şəkildə mübarizə apardığından asıldır. Ona görə insanlar haqqında suizən bəsləməyin, bir-birinizin arxasınca təcəssüs etməyin, bir-birinizin sözünü bir-birinə çatdırmaq, olmazın fikirləri çıxardaraq başqalarına yaymaq, əsaslı, əsassız bilgilərin qarışığından əmələ gələn fikirləri yaymayın ki, bunun böyük əksəriyyəti, çoxu günahdır, deyir Allah. Bu, Seyidim, insanlar barəsində olduğu kimi, dediyimiz kimi, Allah barəsində də inanca da təsir edən bir məsələdir. Yəni, bunu kiçik bir məsələ olaraq görüb keçmək olmaz. Təhlükəlisi deyilə bu. Bəli, Quran-ı Kərimdə müşriklərin, baxın,
İslam dininin ən böyük mübarizə apardığı məsələ bütpərəslikdir, şirkdir. Allahla bərabər başqa ilahları tanrı tutmaqdır. Allahla başqa bütləri tanrı qəbul edənlərin sırf zənnən dolayı bu xətaya düşdükləri bildirilir. Müşriklər barəsində bir çox ayədə, halbuki onların çoxu zənnə qapılırlar, zənnə uyurlar. Onlar elə bilirlər ki, bunlar həqiqətən Allah qatında dəyərli varlıqlardır, Allahın yanında sözü keçən varlıqlardır. Bu şəkildə baxırlar. Bu bir zəndir və az öncə Əmrahın da oxuduğu ayələrdə zən həqiqətdən heç bir şey ifadə etməz. 100 zən bir dənə doğru bilgiyə dəyməz, bərabər ola bilməz. Elə gözəl danışırsınız ki, mən hər zaman söyləyirəm, bunu canlı efirdə də söyləməyi özümə boş bilirəm. Azərbaycan İlahiyyət İnstitutunun Milli Şura, Milli Məfkuruya bağlı, bax sizin kimi işıqlı, zahiri, batini bir aydınların Azərbaycanın dini mühitində ilahiyyə müəllif olaraq, aparıcı olaraq da bundan da qürur duyuram ki, inamın işığında xalqa xitab etməniz, İslamın doğrularını insanlara çatdırmanız, tək yad təsirlərdən qorunmaq deyil, insanların günahlardan qorunmasına da mübarək səbəbkarlara çevrilirsiniz və bu məsələdə də iştirakımdan çox məmnunam. Ortada bir şükürlər olsun Allaha ki, qalib sərkərdəmiz tərəfindən dini qurulmuş Sədiyyət Komitəsinin nəzdində mən bunu namazımda da, duamda da deyirəm ki, nə yaxşı Azərbaycan İlahiyyət İnstitutu yaradıldı ki və Azərbaycanın dini mühitinə yeni nəfəslər gəldi. Möfhumatdan, xurafatdan, cəhalətdən din adına iddia edən, amma öz bazarlığını həyata keçirənlərdən xilas yolu ideoloji baxımdan bax buydu. Şükürlər olsun. Siz danışdıqsa mən deyicimdə bu dualar edirdim. Su zəndə ən təhlükəlisi ilə qul haqqına girmək deyilmi? Adam var, mənim ondan xoşum gəlmir, belə söyləyək. Mənim ondan zənni zəhləm gedir, o belədir, bu belədir söyləyər. Amma əslində o insan heç də o deyildir. Bax, burada onun haqqına girmək varmı? Bəli, əlbəttə. Burada bir insan haqqında təsəvvür sahibi olarkən, yenə deyirik, bir bilgiyə əsaslanmadan, hər hansı bir konkret sübuta əsaslanmadan fikir sahibi olmaqdır. Bu fikir, əgər insanın daxilində qaldığı müddətcə, insanın əgər daxilində qalarsa və onun əməllərinə, münasibətlərinə təsir etməzsə, bu günaha çevrilməz, qul haqqı da olmaz. Amma əgər o əmələ çevrilərsə, nifaqa çevrilərsə, dilə gələrsə, seydim, onda artıq və o düşündüyün insan haqqında zərərlərə gətirib çıxararsa, bu günah olar. Bənzər bir ayə var, əlaqəli bir ayə var, buyurur ki, hər hansı bir qövmə qarşı kininiz sizi ədalətsiz olmağa sövq eləməsin. Yəni, ola bilər ki, bir insan haqqında mənfi düşüncələrə sahib olarsınız. Amma o mənfi düşüncələr sizin o adama münasibətinizdə əsasızdırsa əgər, münasibətinizdə fərqli davranmağa gətirib çıxarırsa, onun haqqına girməyə, onun haqqı olan şeyləri onun əlindən almağa və ya onun öz haqlarından məhrum olmağa aparırsa, bu günahdır, eyni zamanda qul haqqıdır. Dediyimiz kimi, yəni insanlar müxtəlif şəkillərdə bir-biri ilə təmasda olurlar, müəyyən fikirlərə gələ bilirlər. Bunlar daxildə qaldığı müddətcə, əmələ çevrilmədiyi müddətcə bunlara günah yoxdur. Amma əgər əmələ çevrilərsə, ki, yenə Peyğəmbərimiz s.ə.v-in bir hədisində, əgər qul bir pis əməli niyyət edərsə, yəni niyyətə bağlıdır. Niyyətdir, bəli. Pis əməli niyyət edərsə və ondan çəkinərsə, o çəkindiyinə görə ona bir savab var. Allah razı olsun, gözəl bir cavab oldu. Toxunacaq yenə. Əgər qul ahirətə yaradılmış olaraq bəndə bütün yaradılmışları yaradan üçün sevəcəksə və Allaha doğru yönələrək həyatını bütünlüklə tövbə ilə keçirən və hesab gününə iman gətirmiş insan, könlü mərhəmət, rəhmət, şəfqət tuxumu ilə cücərən insan, mən düşünürəm ki, insanlıq halıdır. Nəfsin girovluğunda qala bilir insan. Amma nəfsin girovluğundan xilas ilahi təslimiyyətdir. Əgər ilahi təslimiyyət varsa, iman varsa, necə söylədim ekran qarşısında imana silah kimi sarılanlara salam olsun. Əgər insan imana o cür sarılıbsa, təqva sahibidirsə,
ve ahirete iman getirirse, o siz dediğiniz kimi onu dile getirmeyecek, nifaktan, yalandan, gıybetten derhal tövbe ederek geri çekilecek ve onda kul hakkına da çevrilmeyecek. Teşekkür ederim. Çoxlu suallar da var, müraciətlər de var, ama güzel danışırsınız. Elmi nəzəri baxımından da izleyicilerimiz teşekkür edirlər. Xanım redaktor söylüyor ki, artık onlarla teşekkür var. Ancak bilirsiniz, verilişimizin bir sponsor var. Buyurun. Halallığına inandığım, etibar etdiyim Cənnət Ət Məhsulları. Onun değerli rehberliği, Yanar Məlim başta olmaqla bütün komandasına teşekkür ederim. Çünkü bizim gündelik şehit qazi ailelerini ziyaret ederken bize büyük destek gösterirler. Sosyal yardımlaşmaya koşulurlar. Allah onların halal ruzilərinin xeyrisiyle bol qərar versin. Xanım redaktor, buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan Cənnət Qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət Qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyətli dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və sosisləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və sosislərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. Gecənin bıçağında böyük fədakarlıq göstərən İnam komandasına təşəkkür edirəm. Allah Taala hər birinizdən razı olsun. Ən böyük təşəkkür isə Azərbaycan dövlətinə, Azərbaycan dövlət başçısı Qarabağın fatihi İlham Əliyev cənablarına düşür. Ona görə ki, ölkəmizdə dünyəvi ölkə olan canımız can Azərbaycanda milli, mənəvi, dini dəyərlərimizin təsifkeşi Azərbaycan dövlət başçısı Qarabağın xilaskarı İlham Əliyev cənabları özüdür. Bu da bir haqdır. Haqqı isə söyləmək imana bağlıdır. Söylədim nəfsin girovluğunda. Nəfsin girovluğunda əsir qalan, əgər imanının gücüyle xilas ola bilmirsə, təbii ki, qul haqqına girəcək. Təbii ki, həsədi, kini, nifrəti könlünə hakim seçəcək. Əgər ağla hökmü, ağlın hakimiyyətini nəfs idarə edəcəksə, qulun məğlubiyyəti orada başlayacaq. Bax, bununla bağlı fikirləriniz. Təşəkkürlər, Seyidim. Çox maraqlı məqama təmas elədiniz. Allah razı olsun. İnsanın imanı əslində mömini bir çox daxili gərginliklərdən xilas edilən bir amildir. Yəni, insan Allaha təvəkkül etdiyi zaman, Allaha bel bağladığı zaman, xüsusilə mömin insan hər şeyin hesabının ahirətdə veriləcəyini, Allah üçün gizli, aşkar heç bir şeyin olmadığını və bunların bir gün Allah huzurunda ortaya çıxacağını bilən insan bu kimi kiçik hesabların ardınca getməz. Mənəvi rahatlığının təminatına. Bəli, mənəvi rahatlığını. İnsanı ən çox narahat edən nədir? Bir insan haqqında, başqa birisi haqqında bədgüman olmağın səbəbi, bəlkə də imanda müəyyən qədər, yəni onun biraz da insanın o tələskən olmağından qaynaqlanan bir şeydir. Yəni, biri düşünürsə ki, bir insan haqqında sui-zəm bəsləyirsə, belə düşünə bilər ki, o bunu haqq edir. Bu dünyada da onu bilməlidir, o sui-zənnin, daha doğrusu o etdiyi yanlış əməl və ya o insanın o xüsusiyyəti bu dünyada onun qarşılığı olmalıdır deyə sui-zənn edir və bunu yayır. Yenə deyirəm, yəni yaydığı zaman problem olur. Halbuki Allaha iman edən insan, əgər bir yanlış varsa mütləq şəkildə bunun Allah qatında yazıldığını, mələklər tərəfindən yazıldığını və bir gün açılıb töküləcəyini hesabı var. Bilməlidir, bəli, hesabı var. Eyni zamanda Allahla dost olan insan, Seyidim, digərlərinin fani olduğunu bilir. Doğrudur. Bütün insanlar qüsurludur, nöqsanlıdır. Qul xətasız olmaz. Xətasız qul olmaz. Bütün Adəm oğlu, bir hədisdə buyurur, bütün Adəm oğlu xətakardır, xətalıdır. Xəta edənlərin ən xeyirlisi isə tövbə edənlərdir. Allah Qur'an-ı Kerim'də müminler hakkında o kəslərdir ki, günah edərlər, tövbə edərlər. Günah edərlər, tövbə edərlər. Yəni bu şəkildə Allahla ünsiyyətdə olarlar. Dolayısıyla insan xətasız olmaz. Hər bir insanın bir eybi var, bir qüsuru var. Amma ona hüsnü niyyətlə yanaşmaq, onu anlamağa çalışmaq,
onun bir baxıma islahı üçün çalışmaq bir möminə yaraşan ən böyük əməldir. Cavabdır. Eyibləri də Qurani Kərimdə oca Rəbbimizin söylədiyi kimi eyibləri örtən Allahdır. Bəli. Eyibləri örtən Allahdırsa, eyibləri açansa günahkar olacaq. Bəli. Bunun cavabı təbii ki budur. Allah sizdən razı olsun. Çoxlu suallar var və xanım redaktor mənə söyləyir ki, çoxlu sayda şəhid ailələri də var. Amma suallardan birini qəbul edək. Buyur. Çünki bilirsiniz, biz hər birləşimizdə onlarla şəhid ailələri var. Bizə ünvanlayırlar. Ona görə biz çalışırıq ki, mövzudan kənar hər birləşimizdə 1, 2, 3 şəhid ailəsinə də şərait yaradaq. Çünki üzərimizdə ən çox haqqı olanlar, Mütlək. Haqq sahibi olanlar var. Ancaq bir sual var. Onu qəbul edək, sonra şəhid ailələrinə. Buyur. Buyurun. Salamlayıram sizləri. Axşamınız xeyir olsun. Qonağımızı da salamlayıram. Mən güman edirəm ki, yəni mən ibadətdən əvvəl də, sonra da dua eləyirəm ki, qovuşmaq üçün. İnşallah Allah bizim səsimizi eşidir. Güman edirəm ki, biz inşallah Allahın izni ilə qovuşacaq. Bu necədir? Mənim dualarım kömək olacaq, yoxsa yox? Təşəkkür edirəm. Maraqlı bir sualdır. Sevdiyin insana qovuşmaq üçün güman edirəm. Allah razı olsun. Maraqlı bir sualdır. Çünki xanım redaktor söyləyir ki, buna bənzər bir neçə sual göndəriblər bizə. Bəli, bu əslində təmənnidir. Güman edirəm deyir. Təmənnidir, duadır bir baxıma, bəli. Arzu etməkdir. Dolayısıyla bunda hər hansı bir problem yoxdur və Allah da duaları eşidəndir, duaları qəbul edəndir. Ürəkdən keçənləri mütləq şəkildə duyur və bir duanın arzunun da qəbul olmasının və olmamasının da Allah qarşısında, Allah dərgahında hikməti var. Ya həmən qəbul edər Allah duanı, o anda qəbul edər, ya biraz vaxtını uzadar, insanın o şeyə nə qədər tələbkar olduğunu, onu nə qədər arzu etdiyini ortaya çıxarar. Ya da əgər onun üçün xeyirli deyilsə, bunu ahirətə qədər yubadar. Dolayısıyla nəticədə Allahdan istəmək qulun vəzifəsidir. Çünki Allah buyurur ki, duanız olmasa Rəbbin sizə nə deyə dəyər versin, nə deyə qiymət versin. Çox gözəl, layiqli bir cavabdır. Siz hazırlayın xanım redaktor. Həm də bir məsələ var ki, bir qulun, bir yaradılmış olaraq bəndənin Allah deməsi elə Allahın da buyur bəndəm deməsidir. Çünki müqəddəs kitabında Allah özü buyurmur mu? Çağırım, mən sizə yaxındayım. Demir, mən sizə şah damarınızdan da yaxınam. Bəli. Amma o qulun nə qədər buna haqq etməsi tam başqa bir məsələdir. O da yaxşı söylüyorsunuz. İsrarlı olaraq o davam edəcək mi? Və buna haqq edir mi? Və yaxud da ki, ölçür. Və yaxud da ki, insan var, israrlı olaraq deyir, mən dua edirəm və güman edirəm ki, xanım redaktor mənə söyləyir, buna bənzər çoxlu suallar var. Allah mənim istədiklərimi həyata keçirəcək. Amma deyir sonra, ruhuma hardansa gəlir ki, zənn edirəm ki, mənim hansısa günahlarım var. O məsələdə də vaxt oxunaq. Zənn edirəm ki, mənim hardasa deyir, günahım var. O günahların islahına qədər Allah mənə fürsət verib. İstəyirsiniz, suala qədər bir dənə bu barədə qısa bir cavab. Peyğəmbərdən gələn yenə bir hədisdə, qüdsə hədisdə Allah belə buyurur ki, mən qulumun zənni üzrəyəm deyir. Qulum məni necə zənn edirsə mən eləyəm. Dolayısıyla qulum məni yaxşı zənn eləsin. Qulum məni bir dua edilirsə, mütləq şəkildə mənim onu eşitdiyimi güman etsin, zənn etsin, bilsin. Eyni zamanda bunu qəbul edəcəyimi düşünsün. Allahdan pis bir iş gəlməyəcəyini, Allahın mütləq şəkildə xeyirli olanı, faydalı olanı insana verəcəyini düşünsün. Dolayısıyla Allah, qul mənim haqqımda necə düşünərsə, mən də ona o şəkildə olaram. Təşəkkür edirəm. Allah-u Teala bütünlüklə xalqımız üçün xeyirli olanı nəsib etsin. Xeyirli olanı sonsuz mərhəmət və lütbi ilə qismət etsin. Çünki Allahın mərhəmət xəzinəsi sonsuzdur. Hər canlı efirdə də söyləyirəm ki, əziz izləyicilərimiz, gəlin Allahın mərhəmət xəzinəsini də ismar etməyək. Bu ifadə məncə yanlış deyil. Bəli, buyurun, xanım redaktor. Salam, hər vaxtınız xeyir olsun. Çox hörmətli seyidimiz sizi və komandanızı ailəmiz adından salamlayır. Sizə işlərinizdə uğurlar arzulayırıq. Əziz seyidimiz, hər zaman cəmiyyətimiz üçün lazımlı, aktual və maarifləndirici mövzularla verilişinizi işıqlandırırsınız.
Biz de seve seve çok büyük marakla ve sabırla sizi ve konaklarınızı dinleyirik. Növbəti mevzumuz şehitlik bizi bir daha təsirlendirdi. Elbette şehitlik uca zirvedir. Xalqımız bu müstəqillik dövründe minlerle şehit vermiştir. Allah'tan her birine rahmet dileyirik. Nur içinde yatsınlar inşallah. Uzun illerdir ki xalqımız bütün Azerbaycan arzusuyla yaşayırdı. Bəli, Cənab Ali Başkomandanımızın uğurlu siyaseti, gergin əməyi və xalqımızın ona inamı sayəsində dəmir yumruğumuz formalaşdı. Bu gücün birliğin qarşısında rəzil düşmənimiz darmadağın edildi. 44 günlük vətən müharibəsində Lənkəran rayonun Boladı kəndindən olan bizim ailəmizdən mən Cəmil və iki qardaşım Məmməd Hüseyn və Akşin İbadovlar da döyüşürdük. Qeyd edim ki, digər qardaşım Emil İbadov da 1-ci Qarabağ müharibəsi qazisidir. Təəssüflə bildirmək istəyirəm ki, kiçik qardaşımız Mayor Akşin İbadov 44 günlük vətən müharibəsində şəhadətə yüksəldi. Şəhidimizdən bizə yadigar Zeynəb adında bir qızı qaldı. Şəhidimizin barəsində sizə uzun uzadı danışardım yorulmadan. Amma istərdim ki, şəhidimizin həyatı ilə yaxından tanış olmaq üçün onun ev müzeyinə sizi və komandanızı dəvət edirik. Ailəmizlə sizi hər zaman gözləyirik. Bu bizim için büyük bir şeref olardı. Şehidimizin şehadetinden evvel paylaştığı videorolikler, onun qeyd etdiyi sözler, yani həqiqətən de şehidlerimizin hamısının seçilmiş olduğunun bariz nümunəsidir. İnşallah daha yaxından tanış olarsınız şehidimizle. Bəli, Müzəffər Ali Başkomandanımız və ordumuz şəhidlərimizin qanını yerdə qoymadı. Bugün biz şəhidlərimizlə, prezidentimizlə, xalqımızla və bütün Azərbaycanımızla fəxr edir, qürur duyuruq. Sağ olun ki, siz də bunu hər zaman işıqlandırır, xalqımıza mənəvi qida verirsiniz. Təşəkkür edirik hər şey için. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Qəhrəman şəhidimiz Lənkərandan söylədi. Akşin İbadovun, Nazim oğlunun mübarək qardaşı. Mənə xanım redaktor söylədi. Ailənin 4 nəfəri qəhrəmancasına, vətənimiz, dövlətimiz adına, əzəli və əbədi torpaqlarımız adına mücadilənin hər zaman önündə olublar. Və bir qardaş, mayor Akşin İbadov qəhrəmancasına şəhid olub, peşəkar hərbiçidir. Bizi dəvət edir, mən də ailəcə, inam komandası adına söyləyirəm ki, ilahiyyə rəhbəri olaraq digər şəhid ailələrimizin necə dəvətlərini yerinə yetiririk. Mütləq Lənkəranda onun ev muzeyini də, mübarək doğmalarını da ziyarət edəcəm. Bu bizim üçün şərəfdir və müqəddəs şəhidimizin, mübarək qardaşının bizə, komandamıza verdiyi dəyərə görə təşəkkür edirəm. Biz borçluyuq, bizlər sizə borçluyuq. Çünki bizə bu şərait Azərbaycan dövləti yaradıb və sizin özünüzün də qürur duyduğunuz Azərbaycan dövləti, Azərbaycan dövlət başçısı Qarabağın Fatih İlham Əliyev cənablarının özünün şəhid doğmalarına, eləcə də qəhrəman qazilərə olan sevgisinin, qayğısının təzahürüdür ki, bax, biz inamın işığında hər dəfə müqəddəs şəhidlərimizi, onların doğmalarını canlı efirimizdə gündəmə gətirməklə bir daha borçlu olduğumuzu təsdiq edirik. İnşallah söz verirəm. Cəmil qardaşımız oldu, səhv etmirəm sən, xanım redaktor. Biz inşallah Lənkəranda mütləq həm ev muzeyini, həm də müqəddəs şəhidimizin mübarək doğmalarını ziyarətə komandamız adına söyləyirəm. Ailəcə gələcəyəm. Biz çalışırıq, Kövsər müəllim, Allah şəhidlərimizə rəhmət etsin. Biz çalışırıq ki, dini mənəvi veriliş olaraq milli vətənpərvərlik ruhuna gənclərimizin köklənməsi adına şəhidlərimizi daha yaxından tanıdaq. Onların doğmalarına efirimizdə, canlı efirimizdə bir neçə dəqiqə də olsa ayrıca olaraq mövzudan kənar efir saadı verək
və çoxlu sayda bizi evinə dəvət edən artıq 500-dən artıq şəhid doğması bizi evlərinə dəvət edib. Biz mərhələli şəkildə gedirik. Onlardan xanım redaktor deyir bir neçəsini də, birini də bugün canlı efirimizə gətirək. Çünki ziyarət etdiyimiz ailələrdəndir. Buyurun. Buyurun. Salam, axşamınız xeyir olsun inşallah. Sizi və sizin dəyərli qonağınız, həm də mənim dəyərli müəllimim olan Kövsər Tağıyevi salamlayıram. Mən Azərbaycan İlahiyyat İnstitutu 1-ci kurs tələbəsi Əsgərov Hüseyn. Müəllimimə belə bir sual vermək istəyirəm ki, müəllim bəyaqları Suizən və Hüsnüzən haqqında danışdı. Suizənin pis əməl, günah əməl olduğunu başa düşdüm. Bəs Hüsnüzənin savab əməl olub, savab əməl kimi bizim dəftərimizə, əməl dəftərimizə yazılmağı haqqında fikir söyləyə bilərik. Yəni, bu fikir doğrudurmu? Təşəkkür edirəm. Maşallah olsun. Artıq Azərbaycan İlahiyyat İnstitutunun belə deyək, potensial sabahın ilahiyyatçıları nə gözəl nitqlə danışır və öz müəlliminə sual ünvanlayır. Mən də İnam komandası adına, Azərbaycanın dini mühiti adına sevinirəm və birilərinə də məncə bir mesaj var. Artıq yığışın illərlə Azərbaycanın dini mühitini zəbt etmiş, din adına iddia edən, dinin gətirdiyi qaydaları deyil, özlərinin böyüklərinin, özlərinin Azərbaycan dövlətinə, Azərbaycanın milli maraqlarına zidd düşüncələrini Azərbaycan dini camiyəsinə, ifadəmə görə istəyirəm, sırmağa çalışanların artıq qarşısında ideoloji baxımdan dövlətinə, vətəninə sevdalı aydınları var. Mən belə düşünürəm, mən bu cür bəli, baxıram. Bəli, təşəkkür edirəm. Və bu cür gənclər, kimdirsə gəncimiz, təşəkkür edirəm. Bəli, siz İlahiyyat İnstitutunun bu ölkə üçün əhəmiyyətini çox yaxından dərk edən insanlardan birisiniz. Təşəkkür edirəm. Həqiqətən hər dəfə də bunu çox gözəl qeyd edirsiniz, vurğuluyursunuz. Azərbaycan xalqı üçün həqiqətən İlahiyyat İnstitutu yeni bir mərhələdir. Cənab Prezidentin sərəncamı ilə 2018-də qurulandan bəri Azərbaycanın dini mühitinə başqa bir abuhava gəldi. Mən dedim, yeni nəfəs gəldi. Və bunun meyvələrini mən inanıram ki, illər sonra biz görəcəyik, yenə də görəcəyik. Artıq görməkdəyik. Artıq görməyə başlayırıq. Gerçək nəticələrini, yəni o artıq məzunlar yerləşdiyi zaman xalq arasında doğru dini, doğru əxlaqı, imamlar təyin olunduqca bunu görəcəyik və olur da artıq. Təbliğ etdikcə insanlarımız anlayacaq ki, dini həqiqi öz məqsədinə uyğun olaraq istifadə etmək, dini ona uyğun yaşamaq nədir? Ondan sui-istifadə etmək, ondan siyasi məqsədlər üçün, ondan məzhəbçilik üçün, təfriqə üçün istifadə etmək nə deməkdir? Dolayısıyla və sevindiricidir ki, çox yaxşı tələbələrimiz də var. Maşallah. Bizi sevindirən tələbələrimiz də var, məzunlarımız artıq da var. Artıq tələbəniz canlı efirdə Quran oxuyur və bəli. Şəhid doğmaları isə deyirlər ki, Seyidim, Əmrahın oxuduğu Quran kəlamları bizim qəlbimizə mənəvi bir rahatlıq verir. Bu artıq Azərbaycan İlahiyyat İnstitutu ilə bərabər elə bütövlükdə Azərbaycan dövlətinin uğurudur ki, belə artıq kadrlar yetişdirirsiniz. Doğrudur. Tələbəmizin sualından da belə aydın olur ki, mövzunu diqqətlə dinləyibdir. Əlbəttə ki, hüsn-i niyyət, bir insana qarşı hüsn-i niyyət olmaq Allah qatında mütləq şəkildə bu bir savab olaraq qiymətləndirilir. Hətta bu hüsn-i niyyət bir əmələ çevrilərsə və sui zənnin aradan qaldırıb yerini hüsn-i niyyətlə doldurarsansa bu da bir savabdır. Tutaq ki, məsəl üçün belə bir nümunə verək. Bir insan haqqında bir sui zən bəsləyirik. Daha sonra isə ola bilsin ki, bu hansısa səbəbdən bu davranışı etdi və ya buna görə etdi deyib onu anlamağa çalışmaq. Və ya əgər onun haqqında bir pis zənnimiz varsa, pis zən bir günahdır. Bu günahdan daşınmaq, bunu bilərək, anlayaraq bu əməldən uzaq olmaq və hüsnü zən bəsləmək də sözsüz ki, bunlar Allah qatında dəyərlidir. Baxın, bəzən savab günah deyəndə Seyidim, belə insanlar bonus toplamaq kimi bir şey anlayırlar. Elədir. Sanki belə bir yerlərdən pul yığmaq kimi bir şey anlayırlar yəni, və ya halla hesablayırlar bunu. Ancaq savab günah belə bir şey deyil. Yəni, savabı sən qəlbində hiss edirsən. Onun sənə verdiyi yüngüllüyü, rahatlığı, mənəvi rahatlığı, mənəvi xoşluqda hiss edirsən.
Günahı isə sən bunun qəlbinin qaralığında hiss edirsən, üzərinə çökən ağırlıqda hiss edirsən. İnsan necə bilər? Buyurur ki, Peyğəmbərimiz, insan qəlbi ağ bir lövhə kimidir. Hər dəfə bir günah işlədiyi zaman ora bir qara nöqtə düşər. Və getdikcə bu günahlar adiləşər. Alışqanlıq yaranlar və qəlb qapqara qaralar. Ondan sonra günahın, yanlışın fərqində olmazsan, bundan çəkinməzsən. Dolayısıyla bataqlığa düşmüş insana bənzəyir. Bəli, bəli, bataqlığa düşərsən və bunun fərqində də olmazsan. Dolayısıyla əgər sən xoş bir niyyət bəsləyib buna görə rahatlıq keçirirsənsə, daxilində mənəvi bir huzur tapırsansa, demək ki, bu sənin üçün bir savabdır. Allahın sənə o nəzərlə baxmağıdır. Bu da lütfüdür. Lütfüdür. Digər də həmçinin. Yəni, təşəkkür edirəm. Minnətdaram. Xanım redaktor, sponsorumuzu, sponsor vaxtıdır. Təqdim edə bilərsiniz. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul cənnət qalbasa və sosisləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan cənnət qalbasa və sosislərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. Allah razı olsun. Ayrıca olaraq gecənin bu çağında böyük fədakarlıq göstərən İnam komandasına minnətdaram. Halallığına inandığım, etibar etdiyim cənnət ət məhsullarının dəyərli rəhbərliyinə minnətdaram. Allah Teala sponsorumuzun da, bütün xalqımızın da halal ruhsini xeyirlisi ilə bol qərar versin. O dualarımız hər şey uzalsın. Bəli, əziz qardaşım Kövsər müəllim, əgər bəndə yaradılmış olaraq Yaradanın haqqına qarşı yol verdiyi qüsuru, günahı içdən, öncə söylədim o ilahi təslimiyyəti ilə, imanı ilə dərk edərək tövbə edərsə, hər bir kəs haqqında sui-zənnə yol veribsə, gümana yol veribsə və hətta onun könlündəkiləri dilinə gətirərək insanlar haqqında bədgümanlıqla danışaraq qibət edibsə, həmin insanları tapıb onlardan halallıq alması zəruridir, yoxsa tövbə etdi yetərlidir. Çünki, özür istəyirəm, xanım redaktor söylüyor ki, onlarla insanlarımız var, istəmirlər canlı efirə qoşulsunlar, amma söyləyirlər, biz belə bir şey etmişik, sonra baxmışıq ki, ədalətsiz olaraq danışmışıq. Seydim, insanlara... Bugün ilə dövlətimizlə də bağlı ədalətsiz qərarlar verən mərkəzlər var. Bəli, bəli. Zənlər adətən, belə deyək, insanlar haqqında zənn edərkən onların sosial statuslarını da nəzərə almaq lazımdır. Məsələn, əgər ictimai bir insan haqqında bir zənn bəsləyirsənsə, tutaq ki, məsələn, göz önündə bir adam əgər mütəmadiyyən yanlış əməlin içərisindədir və hər kəs bunu görürsə, ona suyu zənn eləməkdə bir, daha doğrusu zənn eləməkdə onun haqqında ciddi bir problem yoxdur. Artıq cəmiyyətə bəllidir. Cəmiyyətə bəllidir. Amma bu işlərlə əlaqəsi olmayan adamlar haqqında sui zənn bəsləmək və bunu yayaraq, dilə gətirmək, bir baxıma o insanın qibətini etmək haqqında təcəssüs, mənfi fikir formalaşdırmaq bu dediyimiz kimi. Çünki sosial şəbəkələrdə də biz buna rast gəlirik ki, elə bir insan var ki, vətəninə, dövlətinə, bayrağına sevdalıdır. Heç bir halda haqq etmədiyi halda onun haqqında yanlış informasiyalar yayılır. Bəli, bəli. Bu artıq qul haqqına girir və dediyimiz kimi Allah qul haqqından başqa bütün günahları bağışlayandır. Yalnız qul haqqı, çünki o qulun özünə aiddir. Dolayısıyla tövbə etmək əlbəttə ki, günahları silər, amma qul haqqına əgər girən bir məsələ varsa, mütləq şəkildə halallıq almaq lazımdır. Təşəkkür edirəm, layiqli bir cavabdır. Təbii ki, Quran-ı Kərim hökmlərinə dayanan bir cavabdır. Sualın birini qəbul edək. Buyurun, xanım redaktor. Salamu aleykum, hörmətli seyyidim. Gözəl qonağımızı da salamlayıram.
İnsan münasibətlərini dərk etməkdə həqiqətən çox çətinlik çəkirəm. Qonağımızın gözəl izah etdiyi kimi, yəni hüsn zənn etmək gözəl bir şeydir. Qarşı tərəfdən eşitdiyi, gördüyü davranışı 70 yaxşı yerə yozasa. Amma hər zaman bəlkə də mənim fikrimdə belə formalaşıb ki, həqiqəti biz hüsn zənn etməklə bir balaca üstünü örtmüş oluruq. Gələcəkdə daha böyük nələrinsə baş verməsinə şərait yaratmış oluruq. Mən qonağımıza sualımı belə ünvanlayardım ki, yəni biz nə vaxt hüsnü zənn etməliyik, nə vaxt bilməliyik ki, hüsnü zənni bir kənara qoyub baş vermişlərə qarşı tədbir görməliyik. Çox sağ olun, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Çox maraqlı bir sualdır. Bəli. Çünki xanım redaktor söyləyir ki, buna bənzər onlarla sual var. Ümumiləşdirərək biz birini canlı efirə daşıyırıq. Buyurun. Təşəkkür edirəm. Burada əgər belə deyək, sualın mahiyyətini əgər düzgün başa düşdüksə, əgər sui-zən, yenə deyirik, bir bilgiyə əsaslanırsa, ondan ötürü, daha doğrusu zən bir bilgiyə əsaslanmır. Amma bizim düşündüyümüz şey, ağlımıza gələn tərəddüdümüz və şübhəmiz hər hansı bir bilgiyə və doğruluq payı olduğuna inanırıqsa, bunu əmələ keçirə bilərik. Yəni, tutaq ki, bir insanın əgər yanlış olduğunu düşünürüksə və bu bir bilgiyə əsaslanırsa, boş-boş quruntudan ibarət deyilsə, yəni, məncə belədir şəklində deyilsə, bir bilgiyə əsaslanırsa, biz o insan üçün əlimizdən gələn tərəfdən möminin vəzifəsi nədir? Bir insanı yanlışdan çəkindirmək. Bəli, uzaqlaşdıracaq. Əmr bil maruf, nəhi ən münkər deyilən bir şey var. Bəli, Quran-ı Kərimin çox-çox vurguladığı. Yəni, əgər bir yanlış görürüksə, onu düzəltməyə çalışırıq. Hətta Peyğəmbərimizdən gələn bir hədisdə, bir yanlış görürsünüzsə, onu dilinizlə düzəltməyə çalışın. Olmazsa, əlinizlə düzəltməyə çalışın. Ən azından qəlbinizlə bu şeyə münasibət bildirin. Dolayısıyla, əgər bilgimiz, zənnimiz bir bilgiyə əsaslanırsa, ki, dedik, zən həqiqətdən bir şey ifadə eləmir, amma Quran-ı Kərimdə ki, ifadə, Hucurat surəsində qeyd edədiyim ifadə deyir ki, zənnin bəzisi günahdır deyir, bəzisi. Yəni, bəzi zənnlərimiz ola bilər ki, o doğru ola bilər. Yəni, O da bəzən bizə əsas vermir. Amma o da əsas vermir. Bizim onun yanlışını doğrusundan ayırmaq kimi bir imkanımız olmadığına görə Allah deyir ki, ey iman edənlər, zənnən qaçının deyir. Demək ki, ehtiyatlı olacaq. Zənnin çoxundan qaçın deyir, ehtiyatlı olun deyir. Təşəkkür edirəm. Layiqli bir cavabdır, mükəmməl bir cavabdır. Bir şəhid doğmasını da qoşaq. Çünki biz çalışırıq ki, canlı efirimizdə 1, 2, 3. Çünki çoxdur efirimizə yüzlərlə şəhid doğmaları. Verilişimizi təkrar söyləyirəm, mənəvi dəyərlərlə bağlı olduğuna görə şəhid doğmaları da verilişimizə ehtimat göstərirlər. Hər birinin qarşısında baş əyirəm. Birini də uşaq canlı efirimizdə. Buyurun. Təşəkkür edirəm. Buyurun. Seyidim, yaxşı ki, varsınız. Bizi kimi şəhid ailələrini yad eləyirsiniz. Allah sizlərdən razı olsun. Mən Şəhid Kərimov Mustafanın anasıyam. İstəyirəm oğlum haqqında sizə məlumat verim. Mustafa 1995-ci ilin noyabr ayının 27-sində Bakı şəhərində anadan olmuşdu. 2002-ci ildə Mərdəkan qəsəbəsində 181 nömrəli məktəbə təhsilə başlamışdır və 2013-cü ildə təhsilini layiqincə bitirmişdir. 2013-cü ildə Türkiyənin Ardahan şəhəri Ardahan Universitetində təhsilə başladı. 2018-ci ildə universiteti yaxşı qiymətlərlə bitirdi. 2019-cu ildə təhsilinə başa vurduqdan sonra vətənə olan borcunu ödəmək üçün hərbi xidmətə yollanır. 2020-ci ilin sentyabrın 27-sində baş verən 2-ci Qarabağ müharibəsində Xocavənd, Füzuli, Cəbrayıl ərazilərində könüllü iştirak etmişdir və Cəbrayılda gedən döyüşlərdə oktyabrın 7-si qəhrəmancasına şəhid olunub.
Ölümündən sonra vətən uğrunda Xocavənd, Füzuli, Cəbrayıl medalları ilə tərtib olunmuşdur. Mustafa gözünü açandan hərbiçilərin içində böyüyən bir uşaq olubdur. Mustafa'nın atası həm Əfqanistan, həm Qarabağ veteranı olubdur. O uşaq elə haçan axtarırdım Mustafa'nı, baxırdım ki, atasının yanında, soldatların yanında uşaqlarla hərlənir. Mənim uşağım elə o soldatların yanında böyüdüyünə görə, qanında, canında vətən sevgisi olduğuna görə elə çalışırdı ki, atası kimi vayın olsun. Mənim oğlum öz torpaqları uğrunda şəhid oldu. Ailələrinə Allah səbir versin. Allah hamısına rəhmət eyləsin. Allah razı olsun. Mən bu müqəddəs göstərmədim. Şəhid ailəsinin ziyarət etmişəm ailəcə. Təşəkkür edirəm bizə verdiyi dəyərə görə, ehtimada görə. Mustafa'nın nə qədər vətənə, dövlətə, Qarabağ torpaqlarını azadlıqdan uğrunda canlı fəda etməyinə bağlılığını ailəsi danışdı bizə və onun mübarək anası Əminə anamız, mübarək atası Mais qardaşımız, bacısı səhv etmirəmsə Şəbnəm xanım və onun müəlliməsi vardı orada Zülfiyə xanım. O necə də onun qəhrəmanlığa gedən yolundan, milli vətənpərvərlik ruhuna köklənməsindən danışdı. Mən belə düşünürəm ki, bütünlüklə ziyarət etdiyimiz şəhid ailələri vətəninə, dövlətinə, bayrağına, Müzəffər Ali Başkomandanına sevdalı aşiqlərdir. Onlar seçilmişlərdir. Hər birinin qarşısında baş əyirəm və bu arada söyləmək istəyirəm ki, xanım doktor söyləyir ki, çoxlu sayda şəhid doğmaları var. Hər birinizin əfvinizə sığınıram. Biz mərhələli şəkildə hər verilişimizdə mütləq sizlərin və bizlərin doğmasına çevrilən o aslanlarımızı şəhadət şərbətinə təşni ikən bu vətən adına şəhidlik zirvəsini fəth etmiş o qəhrəmanlarımızı canlı efirimizə daşıyacaq. Kövsər müəllim, buyurun. Seyidim, mən də fürsətdən istifadə edib şəhidlərimizi bir daha rəhmətlə yad edirəm, anıram. Allah onların hamısına qəni-qəni rəhmət eləsin, məqamları, məkanları uca olsun, ali olsun. Qazilərimizə Allahdan şəfalar diləyirəm. Onların bu vətən qarşısında canları ilə, qanları ilə verdikləri bu pay, belə deyək, bu vətən yolunda xərclədikləri bu cəhd əvəzi ödənilməzdir. Dolayısıyla bizim də öhdəmizə düşən onları xatırlamaq, onlarla həmdəm olmaq. Sizdə minnətdaram ki, bu barədə əlinizdən gələn eləyirsiniz, həm verilişlərinizdə, həm də sosial şəbəkədən sizi izlədiyimiz qədər şəhid ailələri ilə yaxından ünsiyyətdəsiniz. Onların ehtiyacı olan mənə elə gəlir ki, sadəcə bu diqqətdir. Çünki şəhidlərimiz artıq məqamlarını qazanıblar. Fəth ediblər. Məqamlarını qazanıblar. Mən sizə təşəkkür edirəm. Dövlətimiz himayə edir. Bu məsələdə Heydər Əliyev Fondunun misilsiz xidmətləri var. Sadəcə biz bunu sosial bir hala gətirmək üçün çalışırıq ki, cəmiyyətin, toplumun sahib seçilən insanları onları ziyarət etsinlər. Onlar üçün ən böyük təsəlli bizlərin onları ziyarət etməsidir. Şəhidlər vurulanda deyil, unudulanda ölür deyiblər. Mən sizə təşəkkür edirəm. Allah sizdən razı olsun. Çox sağ olun. Azərbaycan ilahiyyətinin üstünda, eləcə də milli mənəvi dəyərlərimizin, dini dəyərlərimizin varlığı uğrunda mücadilədə sağlam canla sizə uğur diləyirəm. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Ey sonu gəlməyən əbədi, ey cənnətin və cəhənnəmin sahibi, sənə at verirəm öz izzəti cəlalinə, bizləri yanlış zənlərdən, kümanlardan mühafizə ilə qoru, vətənimizin, dövlətimizin birlik və bərabərliyini əbədi qərar ver. Ey sonu gəlməyən əbədi, ey canımız qüdrəti əlində olan Allahım, dövlətimizin, xalqımızın düşmənlərinə, bir an olsa belə fürsət vermə, ya Rəbbim. Necə ərşdə Qarabağın xilaskarı, Qarabağın fatihi İlham Əliyevi özün seçdin, onun rəhbərliyi ilə, onun qətiyyəti ilə, ya Rəbbim, sən ordumuzu yenilməz və rəşadətli qalib ordu qərarı verdin, xalqımızı qalib etdin, indi isə Müzəffər Ali Başkomandanımızı, qalib xalqımızı,
qalib ordumuzu həmşəkindən daha artıq gücləndir, sev və sevindir, ya Rəbbim. Əziz izləyicilərimiz, vəfalı namsevərlər, hər birinizi Allaha əmanət edirəm. Allahın izni Azərbaycan dövlətinin himayəsi ilə, qismətimiz isə növbəti cümə, eyni saatda, eyni vaxtda yenilənən, sevilən Space televiziyasında, inananların verilişində, inamda görüşmək duaları ilə. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.